Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının sədri Ruslan Quliyevin, Quba Turizm və İnformasiya Mərkəzinin rəhbəri Murad Hacıyevin və digər turizm sahəsində çalışan rəsmi nümayəndələrin iştirakı ilə Quba Cənnət Bağının konfrans zalında görüş təşkil olunub. Görüşü Quba Cənnət Bağının administratoru giriş sözü ilə açaraq qonaqları salamladıqdan sonra istirahat mərkəzi haqqında qısa məlumat verib. Daha sonra tədbir iştirakçılarına Quba Cənnət Bağı haqqında reklam çarxı nümayiş olunub. Bu otaqların 16-sı standart, 22-si yarım lüks, 6-sı lüks, 1-i isə kral nömrəsidir. Video çarxın nümayişindən sonra Cənnət Bağı Şirkətlər Qrupunun Otelçilik və Turizm Departamentinin rəisi tədbir iştirakçılarını təqdim edərək, çıxış üçün ilk sözü Sağlamlıq və Termal Turizmə Dəstək Assosiasiyasının rəhbəri Ruslan Quliyevə verib. Assosiasiya rəsmisi Altıağac Cənnət Bağının nəzdində fəaliyyət göstərən Altay Maralı Sağlamlıq Mərkəzi haqqında danışaraq mərkəzin fəaliyyətini yüksək qiymətləndirib. Cənnət Bağında fəaliyyət göstərən Altay Maralı Tibbi Turizm Mərkəzinin gələcəyinə çox nişbin baxırıq. Ümumiyyətlə, Azərbaycanda ənənəvi və qeyri-ənənəvi sağlamlıq turizm növlərinin inkişaf perspektivləri haqqında danışanda Altay Maralı ən uğurlu layihələrdən biridir. Təbii ki, bunun bir böyük bir gələcəyi var. Sırf ona görə ki, yəni biz bilirik ki, Rusiyada, Altaylarda belə bir tədavi forması var. Ancaq biz bu günləri qısa bir radiusda, yəni Avropa və Azərbaycan dövlətin ətrafında olan o qonşu dövlətlərin sırf nümayəndələrini, turistlərini məhz bura cəlb edə bilər. Yəni uzaq bir yol getməkdənsə, yəni onun analoqunu burada qurmağa nail olsaq, mən düşünürəm ki, bizdə ondan da daha yaxşı bir təcrübə formalaşa bilər. Maddi texniki baza yüksək səviyyədədir, infrastruktur yüksək səviyyədədir və eyni zamanda deməli, sertifikatla fəaliyyət göstərən, ixtisaslı kadrla fəaliyyət göstərir və bunu şəxsən mən bir Azərbaycan Sağlamlıq Turizm Təşkilatının sədri kimi deyə bilərəm ki, yəni 2 il bundan qabaq, yəni mən həmin o prosedurları qəbul eləmişəm, müalicədən keçmişəm və bu günləri də həmin o nəticələr haqqında da biz geniş bir təqdimat həyata keçirdik. Daha sonra söz Quba Turizm və İnformasiya Mərkəzinin rəsmisi Murad Hacıyevə verilib. Murad Hacıyev Şimal regionunda Quba rayonunun turizm imkanlarının geniş olduğundan bəhs edərək bildirib ki, rayonda turizmin inkişafı baxımından Quba Cənnət Bağının böyük rolu var. Qeyd olunub ki, rayona gələn turistlər arasında istirahat mərkəzi böyük populyarlıq qazanıb. Bu gün burada görüş keçirdiyiniz gözəl imkanlar Cənnət Bağında mən qeyd etmək istərdim ki, belə deyərdim, rayonumuzun gözəl diyarda yerləşən, komfortlu şəraitdə olan istirahat mərkəzlərinin biridir. Mövsümü, deməli, bu 50 istirahat mərkəzindən bir çoxu mövsümüdür, amma hal-hazırda 25-ə yaxını il boyu fəaliyyət göstərən istirahat mərkəzlərindəndir. Bu da eyni zamanda Cənnət Bağı istirahat kompleksində aiddir. Daha sonra Cənnət Bağı Şirkətlər Qrupunun Otelçilik və Turizm Departamentinin rəisi Əfsun Əhmədov çıxış edib. O, öz çıxışında otel komplekslərinin işinin yüksək standartlara uyğun təşkilində görüləcək olan işlərdən bəhs edib. CB Travel Bakıda fəaliyyət göstərən turizm şirkətinin, eləcə də bölgələrdə olan, hətta Bakının özündə olan otel və idman kompleksidir. Yəni bunların hamısının birgə koordinasiyası düzgün qurulacaq və turizm şirkətləri ilə, yəni biz bilirik ki, əvvəllərdə turizm şirkətləri ilə işlənilib. Bu gün də bu əməkdaşlığın sayını da artıracaq. Bunun da əsasında göstərilən xidmətlər böyük rol oynayacaq. Çünki bilirsiniz, artıq elə bir zamana gəlib çatmışıq ki, hər hansısa bir qiymət endirimi eləməklə nəticə əldə etmək olmur. Yəni artıq insanlara yeni xidmətlər təklif etmək lazımdır. Bu, təbii ki, həm Cənnət Bağı Quba, Cənnət Bağı Altıağac, Axsaray Deluxe and Spa Otel, hətta Bakıda da belə Royal Boutique Otelin özündə, CB Travel'ın özündə belə, yəni bu xidmətlərin genişlənməsi ilk öncə plandadır. Bunun əsasında da təbii ki, biz yeni paketlərin hazırlanması, nəinki yerli bazara, hətta xarici şirkətlər də hamısı göndəriləcək. Və çalışacaq müştərilərimizin sayını artıraq və onların nəinki sayını, həm də onların məmnuniyyətini belə tamamilə ödəməyə
planlaşdırmışıq. Çıxışların sonunda infatura dəvət olunan turizm şirkətlərinin nümayəndələrini maraqlandıran suallar cavablandırılıb. Onların irad və təklifləri dinlənilib. Alma festivalı ilə bağlı, yəni olacaq olmayacaq, onu bilmək istəyirik ki, yəni turist axını qabaqsan bilək, yəni 3 gün qalmış, 4 gün qalmış deyəndə nəticə əldə etmək olur. Yəni onu ən az 1-10 gün qabaqsan bizə deyə bilərlər, yəni. Uzun illər bundan öncə mən tez-tez gəlib gəlirdim ona. Əsas biz orada həm müzakirə elədik. Əsas orada girişdə zarfat məsələsi var idi. Məsəl üçün adil ora giriş pulu olsa biraz normal olmaz. Nəyə görə çünki heyvanlar azdır, vəziyyəti biraz belədir. Biz orada məsələşdik ki, girişdə orada qidanın satışı olsun heyvanlar üçün. O da bir biznes kimidir. Belə bir təklif edirlər. Məsəl üçün heyvanlar üçün xüsusi olaraq yedikləri məhsulların ki, insanlar onu alsın və yedizdirsin. Pul verib ona girmək, ya oranı biraz ağırlaşdırmaq, düzəltmək. Çünki belə deyək də, təbiətin qoynunda olan o zoopark, hətta adi göyərçinlər gətirmək, hansısa bir o biologik olur, nə deyilər ona? Ondan, ya nəsə belə bir uyğun olan bir heyvanlardan da əlavə eləmək olar orada. Çox da belə sərmayə tələb olunur. Görüşün sonunda xatirə şəkli çəkdirilib.